Bugün Rusya Ukrayna bataqlığında boğulur. Bugün cırtdan Ermənistan havadarlar vasitəsilə Rusiyanı Azərbaycan-Ermənistan münasibətləri kontekstindən çıxarım. Rusiya yoxdur. Zəngəzur dəhlizi açılır mı? Açılmır. Hansı ki bu Rusiyanın maraqları çərçivəsindədir. Delimitasiya məsələsində Rusiya hegemon rol oynayacağını düşünürdü ki, xəritələr Rusiyaya məxsusdur. Var mı proses? Yoxdur. Ümumiyyətlə Rusiya yoxdur. Belə olduğu təqdirdə biz niyə Rusiyadan soruşmalıyıq ki, sərhəddə məntəqə yaradaq, yaratmayaq? Rusiyanın məsuliyyət zonası Qarabağın içərisindədir, sərhəddə deyil. Sərhəd bizimdir. Nəzarət mexanizmi də bizim dövlətə məxsusdur. Buyurun, sərhədinizi qurun. Mexanizmlərinizi qurun. Kimsə sizə gözün üstə qaşın var deyə bilməz. Ayrıca hadisələr bu cür yaradılır. Siz bu hadisəni yaradın, sonra gerisinə baxın. Görün sizin arxanızca gəlmək məcburiyyətində dirlər yoxsa yox.